Bugün mən üçün cüdə həm qulaşlıqım, çünki Millət Ürəyinin Durdanla Mərdiyyəni kitabı nəşrdən çıxdı. Bu kitab mən üçün qədirlidir, kitab mənim ki başlıqım. Yəni ta şu birinci sinifdən, bugün bu qəsə nəməyə ki, ilişkən bilsəm, həm məsli özünü mülkən xüsələrini qoşkən, kitab mənim haqda yazdığım bu kitabdır. Və əkşədir ki, ustazı yox adamın ustazı şeytandır. Bu qəb, mənə şu yaşlı deyəm, cüdə həm topqa doğru ikəliyə, yenə bir var, ikrar oldum və bütün həyatım davamında ustazlarım alıb da təzim və təşəkkür edəm. Mən ki, birinci sınıfdə hər bir görkən ustazlarım haqda üç bu kitabı. Mən ədəbiyyat ki, yetəkləb ki, yəni ustazlarım haqda bu kitabı. Bu kitab mənə yaxşı şeirlər yoruşunda, yaxşı qıqlar, qıstılar yoruşunda, həmişə bu zəhəm nəsqətlərini ayırmaqan ustazlarım haqda. Bu kitab Uzbek xalqının, ədəbiyyatının üstürləri bulmuş Adil Yaqub haqda, Şükürlər Baba haqda, Abdullah Arif, Gelgim Ahidi, Halimə Xuday Birdiyyə, Tursunay Sadiqə, Muhammed Yusuf və cüdə həm kub uzun teyndaşlarım, bugünkü də zamanımızda ədəbiyyatımız tebrətində ustazlar, Osman Azim haqda, Azim Süyün haqda, Bu kitabda özüm mən şu Raul Parfiqa bulgar ülkən mühabbətimdə həyləkəm və mən şu kitabını çıxan üçün cürə xüsusən. Mən şu şadiyana, mən üçün şadiyana sizlərgə təqdim etiyyətkərində xüsusən mən və az günə qoysa həm ustazlarım alıb da qarzımın üzüş hərəkətlə bulgarlığım üçün mən şu kitabda bir kitabda çox qədər minnətlə. Rəhmət, sağ olun.